Keçən videoda biz cərəyanın mənasından danışdıq. Onun saniyədə axan yükün miqdarı ilə təyin edildiyini vurğuladıq. Cərəyanlı misnaqili tərkibindəki müsbət və mənfi ionların xəyali düz xətt boyunca hərəkətindən bəhs etdiyimiz və keçən yüklərin miqdarını nəzərdən keçirdiyimiz duz məhluluna baxdıq. İndi isə gəlin görək müsbət cərəyanı necə təyin edirik. Ümumiyyətlə müsbət cərəyan nədir? İcazə verin bunu biraz yuxarı qaldırım. Bir azdan çaşqınlığa səbəb olacaq nüanslara toxunacağıq. Amma çalışacağam onları müəyyənə qədər aydınlaşdırım. Addətən yazıda buradakı müsbət işarə istifadə olunur ki, müsbət işarəli yüklərin axın istiqaməti təyin edilsin. Beləliklə, bu müsbət natrium ionlarının hərəkət istiqamətidir. Bu da mənfi xlor ionlarının hərəkət istiqamətidir. Cərəyanı müsbət istiqamətə təyin etdikdə, ümumi müsbət istiqamətdə həmin istiqamətdə olur. Bu müsbət cərəyandır. Eyni şey naqil üçün də keçərlidir. Əgər mis naqiliyə və daxilindəki bütün kiçik elektronları təsvir etsəm, onlar bu istiqamətdə irəliləyərdi. Yəni ki, mənfi bu istiqamətdə axır. Əgər cərəyan üçün istiqaməti təyin edən oxu təsvir etsəm, müsbət cərəyan bu istiqaməti göstərərdi. Yəni tutaq ki, bu istiqamətdə axan 10 elektronum var. Onda deyərdim ki, cərəyanım həmin istiqamətdə saniyədə 10 yükdür. Özünüzə bu sualı verin. Əgər axını daşıyan yüklər həmişə elektronlardırsa, bəs nə səbəbdən axın istiqamətini əks istiqamət kimi götürürük? Cavabı araşdırdıqda tarixdə keçmişə, Ben Franklinin vaxtına qayıdırıq. Ben Franklin elektronların işarəsini mənfi olaraq təyin edən ilk şəxs idi. O bu qərarə gəldikdə həm elektronun varlığından xəbərsiz idi. Ben Franklinin bu qərarı 1747-ci ilə ketib çıxır. O həmçinin mövcud yükləri müsbət və mənfi olaraq ayırmışdı. O bunu edərkən özünün də məlumatı yox idi. Heç kim bilmirdi ki, elektron deyilən hissəcik mövcuddur. Elektron 1897-ci ildə Thomson tərəfindən kəşf edilib. İstər inanın, istərsə də yox. Amma bu iki tarixi bir-birindən çıxsaq görərik ki, 150 illik elektrik araşdırmaları sayəsində bir çox yeniliklər kəşf edilmiş, cərəyanın istiqaməti, metaldakı elektronların hərəkətinin əksi istiqamətdə olduğu təyin edilmişdir. Bu çox yaxşıdır. Yeni tələbələrin verdiyi suallardan biri də odur ki, nə üçün istiqaməti tərsinə dəyişib axını digər tərəfə yönəltmirik? Niyə elektronun istiqamətini əsas götürüb onun istiqamətini axın istiqamətinə kimi götürmürük? Belə ki, 150 illik təcrübəni, daha doğrusu elektronun kəşfindən Bu vaxta qədər ki, əlavə 120 ilindəki istiqamətə nəzər alsaq, deyərək ki, artıq bu istiqaməti almışıq. Biz onu dəyişə bilmərik. Çünki onu dəyişmək böyük çaşqınlığa səbəb ola bilər. Təsəvvür edin ki, Birləşmiş Ştatlarda anidən qərar alınır ki, küçənin sağı ilə maşın sürmək qadağandır. Həmişə sol hissədə sürmək istəsə, yaranacaq xaosu gözünüzün önünə gətirin. Aydındır ki, dəyişiklikliyi etməzdən əvvəl hamı sağdan hərəkətə alışmışdı. Amma dəyişiklikdən sonra buna yenidən uyğunlaşmaq çox keçməkeçli olardı. Eyni şey elektrik dünyası üçün də keçərlidir. Hərəkət edən cərəyan istiqamətli müsbət yükün axınına nəzərin təyin etməyi seçə bilərik, elə bayaq müsbət natrium ionunda etdiyimiz kimi. Bunu əslində bədənimizdəki elektrik axımında da görmək olar. Müsbət yüklü zərrəciklərin hərəkəti qeyri-adi hal deyil. Cərəyanın qısa tərifidir. Ən kəsi boyunca sərhəd qoyulur. Hansı istiqamətdə olursa olsun, yüklərin axını izlənir və onları toplayıb əldə edilən Q miqdarı zaman vahidi saniyəyə bölünür. Cərəyan budur.